neft-qaz ölkəsinin vətəndaşının yaşadığı şəraitə baxanda, ay Rövnə Abdullayev, siz erməni kilsəsinə qaz verirsiniz də, erməni kilsəsinə, amma öz vətəndaşınız, müsəlman vətəndaşınız görün nə vəziyyətdə odun qızdırır, üç uşağın anası. Kanalımıza müraciət edən şikayətçi üç uşaq anasıdır. O, vətəndaşlara verilən qazın qiymətindən narazıdır. Bildirir ki, maddi imkanı çatmadığından evdə odun peçindən istifadə edir. Vətəndaş əlavə edir ki, uşaqlarının geyim və yemək xərclərini çatdırmaqda çətinlik çəkir. İmkanı çatmadığına görə üç övladından sadəcə ən kiçik olanı məktəbə gedir. O, buna görə də uşaq pulunun bərpa olunmasını tələb edir. 5 qəpiyə ermənilərə qaz verirlər, gürcülərə qaz verirlər, gətirib 20 qəpiyə yükləyib öz müsəlmanının belinə. Dövlətimizin qazı. Hə, bizdə qaz pulu zad olmalıdır öyle. Biz qazı necə işlətməliyik? Hava kimi, su kimi işlətməliyik. Bizə niyə görə qaz limitlə olmalıdır? Nəyə görə bizdə qanı qiymətin olmalıdır ki, qaz? Nətər olur, mənim özümün yeraltı sərvətim ola-ola, yerimin altı üstü qızıl ola-ola, mən bu vəziyyətdə yaşamalıyım. Nəyə görə mən bu vəziyyətdə yaşamalıyım da, nəyə görə? Nəyə görə mən bu vəziyyətdə yaşamalıyım? Nəyə görə ki, mənim neftim, qazım olur, mən niyə görə bax bu gündə yaşamalıyım? Mən sual verirəm, yuxarıda oturan məmurlara, dövlət idarə edənlərə, biz niyə görə bu gündə yaşamalıyıq? Siz hara baxırsınız be? Nə qədər, siz gözünüz doysun da, kəfənin cibi yoxdur, gözünüz doysun da, millətə niyə bu qədər qanıt durursunuz ki? Bu nə yaşayışdır? Niyə uşaq pulu yoxdur? Nə üçün uşaq pulu yoxdur dövlətdə? Nə üçün bizim qadınlarımız neft qazı olan ölkədə bu cür zülüm çəkməlidir? Nə üçün gecə saat 4-də gedib fəhləlik eləməlidir günü 10 manata? Nə üçün də? Nə üçün? Baxın, baxın da görün qazsızlıqdan, imkansızlıqdan, qazın olmamağından görün divarlar necə nəm atıbdır. Bax, bax, bu şəraitdə, görürsünüz də, bax, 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 nəmişdik. Burada yalan yoxdur ki, burada yalan bir söhbət yoxdur ki, burada bir quraşdırılma bir şey yoxdur ki, baxın da, baxın. İndi hansı zamandır 21-ci əsrin vətəndaşı görün nə vəziyyətdə yaşayır. Bu vəziyyətdə, bu rüzgarda, bu vəziyyətdə, bu nəmişliyinsə, bu gündə 3 dənə bala saxlayır, fəhləliklə günü 10 manata. Bundan əlavə şikayətçi bildirir ki, sosial müavinət üçün müraciət etdiyi də ona ilk 6 ayın ödənişini verməsi qarşılığında müavinətin verilə biləcəyi qeyd edilir. Sosial vermirlər, sosial deyirlər ki, nə bilim, dövlət işində işləmirsən, uşaq gəlb elə uşaqların böyükdür, 16-17 yaşında uşaqların harası böyükdür, mənim başım çıxmır. Birinci sinifə gedən uşağım nə çatdıra bilmirəm, nə əlini çatdıra bilmirəm, nə başında dəftər ruçkasını gündə-gündə pul yığırlar. Dinlənəndə də deyirlər ki, əşi qarasusan, nə bilim, nəsən, gündə 10 manatla mən nəyi çatdırım axı, nə tər eləyim. Bir məni başa salın. Bax da, bax, gör sənin vətəndaşın nə gündədir. Çıxır, sosialı göndərirəm, at qaz gəlir. Nəyə görə ki, suyun kodu, nə bilim, gəh... 6 ayını istəyir. 6 ayını istəyirlər, gəh, nə, müraciət edirəm, 6 ayını ver, 5 ayını ver. Nəyə görə verməliyəm? Bu sosial mənim haqqımdır da. Sənə nəyə görə verməliyəm axı? Sən alasan. Bunu mən müraciət edirəm ki, yəni ki, mənim imkanım yoxdur. Deyirlər ki, 5 ayını ver. Kartımı əlimdən almaq istəyirlər. Və oca, ha vaxtı bezmişəm, oca, bilmirəm necə eləyim. Nə dolanmaq olmur, nə yaşamaq olmur. Qaza da ki, ışığa da ki, çatdırmaq olmur. Bu dəqiqənin özündə, valla, qaza, ışığa, suya nə qədər borcumuz var. Hamı da gəlir, gəh qazı kəsirlər, gəh ışığı kəsirlər, sosialdakı nə almaq mümkün deyil, çətinləşdiriblər, Allaha şükür. Başım da çıxmır ki, göndərim. Nə bilim, valla, başım çıxmır, bu dövlətin... Üç dənə uşaq. Bu dövlətin, nə bilim, valla, bu məmurları hara baxırlar? Uşaqla. Üç uşaq anasıyam, dolana bilmirəm. Yoldaşım da oxumayıb, savadsızdır, fəhləlik eləyir. Onunla mən nə dolanım? Niyə baxmırlar, nəyə görə baxmırlar axı? Kimə də gedirsən, iş axtarışdan pulla deyirlər ki, gətir hörmət elə. Məktəbə gedirsən ki, xadimətçilik eləyəsən, yenə pul istəyirlər. Bu haqsızlıq hara qədər gedəcək? Neft qazı alırlar, neynirlər? Uşaqlarımızı doyunca yenə yedizdirə bilirik, nə də geyindirə bilirik. Valla çatmır da, pul çatmır. Uşaqlar ancaq boğazımızı zorla dolandırdıq, vəssalam. Oğlum 16-17 yaşı var da, deyir ki, mama, deyir, məktəbə qoyub 550 manat pul istəyirlər. Pulluya düşür. Ardan, görəsən, bunun 5 köpüyü yoxdursa, bu 550 manatı hardan alsın, versin? İmtihan verdi, pulluya düşdü, qəbul elə, pulum yoxdur deyə verə bilmədim.
İndi qalıb, gələndə qalıbdır. Belə çıxır da bu ölkədə pulun var, yaşayasan. Pulun yoxdur, ölməyəsən. Yuxarıda oturan vəzifəlilərdən başqa yerdə oturan bütün insanlar sürünür. İlan kimi sürünür də, sürünür. Harada gedirsən, baxmırlar. Harada müraciət edirsən, nə bilim, valla adamın üstünə baxan yoxdur. Ancaq işidəki pulun anam. Saat necədə durub işə gedirsən sər-sər? Saat 4-də gedirəm. Görün, cəmaat işsi yorğan döşəkdə yatdığı vaxtda bu qadın 3 uşağını saxlamaqdan ötürü səhər tezdəndən 300 kilometr, 400 kilometri gedir ki, getsin 10 manat balalarına çörək pulu gətirsin. Bax, bax, baxın, utanın da. Əgər utanacaq sifətiniz varsa, baxın, utanın. Uşaq pulu verin. Ümumallı sosial yardımı verin. Nəyə görə vermirsiniz? 200 manatı verirsiniz, deyirsiniz, get bundan bir ay yola ver. Adamda vicdan olar. 200 manatdan bir ay necə yola vermək olar?